Dedim ki, ən yaxşı vasitə Peyğəmbərə gedən yol İmam Hüseyndir. Ya Əbu Abdillah, inni ətəqərrəbu ilə Allah və ilə rəsulihi və ilə əmiril müminin və ilə Fatimə və iləl Həsən və iləykə bi müvaladikə. Ya Əbu Abdillah, mən yaxınlaşıram Allaha, Peyğəmbərə, Əliyə, Fatimiyə, Həsənə və sənə, sənin məhəbbətin vasitəsilə. Niyə bu bir dənə seçilib? Bax, bu uca zirvələrə gedən yol çətin idi. İmam Hüseyn dedi ki, ilahi, mən öz şəhadətimlə razıyam ki, bu yolu asanlaşdırım. Öz yaxınlarımın şəhadəti ilə razıyam. Biz gəlmişik İmam Hüseynin qapısına ki, Peyğəmbərə gedən yolu bizə rahatlaşdırsın, aparsın bizə Peyğəmbərə və özü də bizi tərk eləməsin. İmam Hüseyn belə deyir ki, bizi çatdırsın, özündən ayrılaq yox, elə həmişə özü də yanımızda qalsın. Bu uca fəzilətli insanların mərifətinə çatdırsın. İnni ətəqərrəbu ilə Allah və ilə rəsulihi və ilə əmiril müminin və ilə Fatimə və iləl Həsən. Sən bizi hamıya yaxınlaşdırırsan. Sən bizi Peyğəmbərə, Əliyə, Fatimiyə, qardaşın Həsənə yaxınlaşdırırsan. İmam Həsən kimi kərim olun məndə. Bu əzadarlığın nəticəsidir. 10 gün əzaya gəldinsə, Peyğəmbəri daha çox sevdinsə, əzadarlığın qəbul. Peyğəmbərə daha çox yaxınlaşdınsa, əzadarlığın qəbul. İmam Həsənə daha çox. Axı biz, bəzi adamlar varkən başı kəsilən imamı sevirlər. Gərək imam doğransın ki, bunlarda nəhayət bir duyğu oyansın, onu sevsin. Hünər budur ki, qüdrətli olan imamı sevəsən. İmam Hüseyn məzlum imamdır, bizə hazırlayır ki, imam zamanı sevək. Çünki çoxları xoşdur ki, imamları məzlum olsun, oturub ona ağlasınlar. İmamı qüdrətdə görəndə özləri paxıllıq eləyir ona. Bu çox incə məqamlardır bunlar. Bu xoşdur ki, bir imamı öldürsünlər, gəlim yasında ağlayın. Amma imam hörmətli, izzətli olanda bunun içində paxıllıq oyanır. İmam Həsənin adını çəkdim, İmam Həsən adını elə-belə çəkmədim. Həm ziyarətdə gəlib, həm də elə bugünkü zikri müsibətimizin müqəddiməsidir. Baxırdı İmam Həsənə, ağlayırdı İmam Həsən əleyhissalam. İmam Həsənə baxıb ağlayırdı. Deyirdi ki, qardaşım mənim, əzizim, niyə ağlayırsan, niyə narahatsan? Deyirdi ki, o gün gözümün qabağına gəlir ki, necə sənə zəhər veriblər və ciyərlərin gəlir, boğazından tökülür yerə. O da baxır, deyir, la yevmekə yevmekə ya Əbu Abdillah, heç bir gün sənin günüvə çatmaz. Belə bir atifə var idi bu ailədə, belə bir hərarət var idi, istilik var idi, belə bir məhəbbət var idi bunlarda bir-birinə qarşı. Bu məhəbbəti əldə eləyək, bu əzadarlıqdan gedəndə insan ailəsinə, uşağına mehriban olsun. Sirənin mənzimsəsin burada, sirənin üslubu, yolu. Bunlar bir-birinə bu qədər aşiq idilər, məhəbbətli idilər. Ubeydullah ibn-i Hürri Cövfi var idi, eşitmişsiniz adını. İmam Hüseyn onu dəvət eləyir, çıxı mənə qoşul. O deyir, İmam Hüseynə yox cavabı ver, deyir, atımı verim sənə, qılınc verim. İmam Hüseyn deyir, mən sənin atın nə qılıncın lazım deyil. Gəlir özü ona belə deyir, istəyirsən ki, səni keçmiş günahlarından təmizləyim. Yəni, sən çox günahlar eləmsin. Nəsə, qoşulmur İmam Hüseynə. Qoşulmur, amma deyirlər, ölənəcən ağlayır o. Gözünün yaşı qurumur. Deyirlər, niyə ağlayırsan, neçə səbəb deyir. Biri də budur ki, deyir, Hüseyn mənim yanıma gəlib danışanda uşaqları necə boynuna sarılırdılar, əlləri ilə oynayırdılar, necə onları sığallayırdı. O hərarəti, o məhəbbəti gördüm, deyir, indi fikirləşirəm ki, o uşaqlar atasız necə qaldılar. O uşaqlar nələr çəkdilər Hüseynin şəhadətində. Bu ailə çox məhəbbətli idi. Kamilləşdikcə insan daha çox hərarət olur, daha çox sevir insanları, başqalarını, yaxınlarını. Belə deyə də bir eşqin, nə bilim, eşqin mənbəyinə çevrilir, nur paylayır, eşq paylayır insanlara. İmam Hüseyn də qardaşı İmam Həsənə çox məhəbbəti var idi və o məhəbbəti də onun yadigarı olan iki övladına göstərirdi. Qardaşı İmam Həsənin iki yadigarı var idi Kərbəlada. Onların adlarını bilirsiniz, biri Qasimdir, biri Abdullahdır. İkisi də İmam Həsən övladıdır. İmam Həsənin balalarıdır.
Onlar İmam Hüseyn böyütmüşdü. Sizi bilmirəm, məni ən çox yandıran müsibətlərdən biri də Həzrəti Qasimin müsibətidir. 13 yaşda uşaq idi, cavan idi. Həzrəti Qasim Kərbəlanın ən cavan əskərlərindən idi, gənclərdən idi. Aşura gecəsi də hamı şad olanda o narahat idi, nigaran idi. İmam Hüseyn şəhidliyi müjdəsi verəndə hamıya, Qasim nigaran şəkildə gəlir əmsinin yanına. Özü o qədər ədəbli idi ki, rahat söz danışmazdı əmsi ilə. Gəlib oturur İmam Hüseynin yanında. İmam Hüseyn ki, sahabəsini yığıb deyib, hamı sabah şəhid olacaq, hamı bir-birini təbrik eləyir, göz aydınlığı verir. Bircə Qasim nigarandı, narahatdır. Gəlir, oturur əmsinin yanında. Ağa baxır, deyir ki, elə bil ki, sözüm var. Eşitmisiniz bunu, hər il danışıram. Təzənə söz danışım, olan hadisəni danışıram. Gəlir, deyir ki, mən nigaranam, əmican. Buyurdunuz ki, hamı sabah şəhid olacaq. Qəlbimdə bir narahatçılıq var ki, görəsən, bu biz gənclərə də aiddir, uşaqlara, yoxsa ancaq yaşlı adamlara. İmam Hüseyn cavab vermir, deyir ki, keyfəl mautə əndək. Sən də görüm, ölümə münasibətin necədir. Deyib, baxır, həsrətlə deyir, əhlə minəl əsəl, ölüm mənim üçün baldan da şirindir. Əhlə minəl əsəl, ölüm mənim üçün baldan da şirindir. Qorxuram ki, bu səadət, bu xoşbəxtlik mənə qismət olmaya. İmam baxır, deyir, həsrətlə baxır ona, deyir ki, sənə qismət olacaq, amma ağır müsibətə düçar olandan sonra belə bir cavab deyir. Bir-bir əzizlərini verir İmam Hüseyn, bir-bir. Növbə Qasimə gəlib çatıb. Qasim İmam Həsən yadigarıdır, yetim uşaqdır. Bəlkə öz-özünə deyir, kəş Qasimi gətirməyərdim, bunlar yetim tanımır, bu namərdlər bilmir ki, atasız uşaq nədir. Bunlar heç bir insanlıqdan payı olmayan adamlardır. Növbə gəlib Qasimə çatıb, yenə də ədəbindən danışa bilmir, gəlib boynum büküb dayanıb əmsinin yanında İmam Hüseynin. İmam Hüseyn əvvəl özünü görməməzliyə vurur, sanki onu görmür, elə bir qorxduğu məqamdır ki, başına gəlir. Görür ki, danışmır İmam Hüseyn, deyir, əmi, növbə mənə də çatdı. İcazə verin, mən də gedim döyüşə. Əli Əkbər icazə istəyən kimi dərhal icazə verən öz oğluna, icazə verən İmam Hüseyn Qasimə hə demir. Hə demir, uşaq narahat olur. Narahat olur və görür, yazırlar ki, düşür İmam Hüseynin əllərindən öpür. İstəyir ayaqlarına düşsün, İmam Hüseyn qaldırır onu. Ən ağrılı səhnələrindən biridir Kərbəlanın. Deyir, qucaqlaşırlar əmi ilə qardaş oğlu. Qucaqlaşıblar, bir-birindən ayrıla bilmirlər. Söz bura çatanda həmişə Şeyx Əbdülkərim Hayri məddaha deyərdi, xahiş edirəm, mən olan məclisdə Qasim rozası oxuma, mənim taqətim yoxdur dözməyə. Deyir, ayrıla bilmirlər, bir-birindən yapışıblar, İmam Hüseyn bərk basıb bağrına, bu uşağa çox məhəbbəti var, onun da əmsinə məhəbbəti var. Deyir, nəhayət ki, İmam Hüseynin qollarından çıxır, gedir düşmənə tərəf. Gənc olduğuna görə zirək yoxdur əyninə giyinməyə, tamı dəmir zirək giyinir, bu zirəksiz gəlib meydana. Düşmənlər deyir, gördü, qəribə bir gənc oğlan gəlir bizə tərəf, üzün nur saçır, 14 gecəli ay kimidir. Gəlir, dayanır bizim düşmənin müqabilində, deyir, məni kim tanımırsa bilsin, mən Həsən oğlu Qasiməm. Mən Həsən oğlu Qasiməm, o adam ki, siz hazırlaşmışsınız onu öldürməyə mənim əmim Hüseyndir. Namərd adamlar mərd kişi görəndə qəzəblənirlər. Görürlər, bu cavan İmam Hüseyn o qədər aşiqdir ki, zirəksiz gəlib meydana. Bunlarda olmayan xüsusiyyətdə onda görüblər. Özləri namərddir. Ona görə dillər çox amansız hücum eləyirlər Qasimə.
Mən başqa əsas tapa bilmirəm tarixdə bu kinin səbəbi nə idi? Qasım onlara nə eləmişdi? Heç nə. Amma kim buydu ki, bir adam özündə olmayanı başqasında görəndə, əgər mərd adamdırsa, deyir kəş məndə də olardı. Bunun əlindən öpürəm ki, bunda var. Namərd adamdırsa, qəzəblənir, deyir, niyə bunda var, məndə yoxdur. O qəzəblə qılınc qaldırırlar, hücum eləyirlər Qasımın üstünə. Hərə bir tərəfdən vurur. Özü də vuruşur. Axırda vururlar, yaralar dərinə işləyir, atdan yerə düşəndə əmisini çağırır. İmam Hüseyn də onun dalıcı həsrətlə baxırdı onu yola salandı. Yazırlar ki, çox sürətlə gəlir Qasımın başının üstünə. Elə gəlir ki, onu mühasirəyə alan düşmənlər qaçır. Toz qalxır, toz yatanda görürlər o məzlum İmam Hüseyn oturub uşağın başını alıb dizinin üstünə. Uşağın ayaqları bir-birinə dəyir, ayağını yerə vurur ağrıdan. İmam Hüseyn deyir ki, mənim ürəyim, mənim canım. Mənim üçün çox ağırdır, sən məni köməyə çağırasan, əlimdən bir iş gəlməsin. O halda şəhid olur əmisinin qucağında.